Jurnalist Həbib Müntəzir ötən gün baş prokurorun müavini vəzifəsindən çıxarılan Rüstəm Üsubovun sərvətinin siyahısını yayıb. Həmin siyah isə göz qamaşdırıcıdır. Belə ki, Nəsimi rayon Bülbül prospektində bir neçə mənzil, Mərdəkanda hərəsi 10 milyon dəyərində yan-yana 4 villa, 28 may küçəsində və Naxçıvanidə 4 otaqlı mənzil, Səməd Vurğun küçəsində 1 blokda 3 ədəd mənzil, Yasamalda 3 yeni mənzil, İçəri şəhər metrosu yaxınlığında 2 yeni mənzil, 12 ədəd hərəsinin dəyəri 200 millik mənzil, Neftçilərdə Xəzər Universitetinin yanında yeni tikili 4 bina, Xalqlar Dostluğunda yeni tikili 2 bina, Bünyadzadə küçəsində xəmirçi, təndirxana və market, onun yaxınlığında ət dükanları, səbət kafesi, yeni Yasamaldakı Şakarol restoranı, tikinti materialları dükanı, elit kişi salonu, Yasamalda bir aptek, Böyük Alman malları dükanı, Gəncə Məhsullar adında dükan şəbəkələri, 9-cu mikrorayonda karaoke kafesi, Ayna Sultanova heykəlinin arxası Oaziz Lido restoranları, Moskvada bir bağ evi, Fransada 4 mənzil.